Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugün mən vişnə kompotu hazırlamaq istəyirəm, albalı kompotu. Mən kompotu bugün belə sok qablarında, yəni şişələrində hazırlayacağım. Mən hər il belə şişələrdə hazırlayıram kompotu, daha rahat olur. Bunun üçün götürmüşəm vişnənin saplaqlarını təmizləmişəm, təmiz-təmiz yumuşam. İndi mən bu vişnələri belə bankalara dolduracağım. Bütün bankalara vişnələri bu şəkildə yığıram. Hardasa bu qədər bankaya vişnə yığıram. Bütün bankalara yığacağım indi. 1 kilo təmiz vişnəni 4 belə şişələrə bu şəkildə doldurdum. İndi məndə belə bir ölçüdə armudu stəkan var. Hər şişəyə belə bir armudu stəkanla dolu şəkər tozu əlavə edəcəm. Qıfı qoyuruq bankanın üstünə və pisokları bir-bir bu bankalara əlavə edirik. İkinci bankaya da bir stəkan pesok əlavə edirəm. Bütün bankalara bir stəkan, armudu stəkan pesok əlavə edirəm. Mən bu qapaqları ikinci ildə işlətdiyim üçün qaynar suya qoymuşam, steril olsun. İndi pesoku tökdüm şişələrə, indi bura qaynar-qaynar su tökürəm. Dolduruyorum bankaları və qoyacağım sterilizava tozu. Hamısını bu şəkildə dolduruyorum qaynar suyla. Qaynar suyu doldurdum, indi qapaqları qoyuram, bərk bağlamıram, çünki bunu bu şişələri hələ qaynar suda qaynadacağım. Qazana su tökmüşəm, qaynayır artıq, az qalır. Bütün şişələri bu şəkildə bura qoyuram. Hardasa 15-20 dəqiqə qaynadacağım və sonra sudan çıxardacağım. Kompotları hardasa 15 dəqiqə qaynatdım. Gördüyünüz kimi meyvələr yuxarı çıxıb, özə çartdı. Çartdıyan kimidir, deməli, bu demək ki, artıq kompotlar hazırdır. Bunların indi qapaqlarını bərk sıxmaq lazımdır. Bərk sıxıram qapaqların hamısını. Bankaların ağzını bağladım. Belə yan üstə qoyuram belə. Üzərinə bir şey sərirəm. Qalır. Sabah soyduqdan sonra götürüb bir sərin yerə qoymaq lazımdır. Mən demək olar ki, bütün yayı bu meyvələr bol olan vaxtı kompotu bu şəkildə hazırlayıram. Çox rahatdır belə hazırlamaq. Sizlərdən belə hazırlamağı məsləhət görürəm. Əgər videom xoşunuza gəldisə, kanalıma abunə olmağı unutmayın.